Alıyeva Almaz Çerkez kızı, Kəlbəcər rayon 18 aylı tam orta məktəb ibtidai sinif müəlliməsi. İmtihan prosesi necə? Çox gözəl, şəffaf. Yəni dərs tədris elədiyimiz mövzulardan, proqramdan kənar heç bir şey yox idi. Riyaziyyatda biraz düşündürücü suallar var idi. Yəni bir neçə sual vardı ki, bir əməlli vaxtımı aldı, amma belə ümumiyyətlə çox gözəl. Balınız nə qədər? 51 bal.